Lingua Beynəlxalq Dil Mərkəzi 1968-ci ildə İsveçrənin Bern şəhərində yaradılmışdır. Bizim öz dərsliklərimiz və metodikamız var. Metodikamızın üstünlüyü, xarici dilləri, ana dilimizi öyrəndiyimiz kimi öyrədirik. Dərslərdə müəllimlər sırf öyrədilən dildə danışırlar. Bu o deməkdir ki, əgər ingilis dili dərsidirsə, burada müəllimlər və tələbələr sırf ingilis dilində danışırlar. Əgər rus dili dərsidirsə, müəllimlər dərsdə yalnız rus dilində danışırlar və uşaqları da rus dilində danışmağa təşviq edirlər. Xüsusi inlingua metodikası sayəsində müəllimlər sistemli şəkildə tələbələrə xarici dilləri öyrədirlər. Dərslərdə müəllimlər müxtəlif jestlər, mimikalar, şəkillər və digər vasitələrlə tələbələrə xarici dilləri mükəmməl şəkildə öyrənməklərinə kömək edirlər. Bizim hətta tələbələrimiz dərslərdən sonra deyirlər ki, biz minimum 1, 2, hətta 3 saat dərsdən sonra belə ingilis dilində danışmağa davam edirik. İlingo metodikasında xarici dilləri elm kimi öyrətmirik. Xarici dilləri ana dilimizi öyrəndiyimiz kimi öyrədirik. Bu deməkdir ki, dərslərdə tələbələr əvvəlcə eşidərək, daha sonra danışaraq, oxuyaraq və yazaraq öyrənirlər. Hər səviyyənin sonunda tələbələr beynəlxalq standartlara uyğun olaraq imtihan verirlər. Biz o imtihanda onların yazı, oxu, danışıq və digər bacarıqlarını test edirik. İmtihandan uğurla keçən tələbələr İlingua Beynəlxalq Dil Mərkəzinin sertifikatı ilə təltif olunurlar. Dərslərdə müəllimlər maraqlı tapşırıqlar, oyunlar oynayırlar. Tələbələri xarici dildə danışmaqları üçün əllərindən gələni edirlər. Tələbələrimiz çox qısa müddətdə xarici dildə danışmağa başlayırlar. Bizim dərslərimizdə müəllimlər uzun-uzadı qrammatika başa salmırlar və tələbələri məcbur etmirlər ki, onlar qrammatik tapşırıqlar yazsınlar, evdə sözlər əzbərləsinlər. Çünki biz bilirik ki, bu metodika kökündən düzgün deyil. Tələbələr xarici dilləri belə öyrənə bilməzlər. Tələbələrimiz demək olar ki, 100% dərslərdə öyrədilən dili öyrənirlər. Biz onlara ev tapşırıqlarını evdə dərsi öyrənmək üçün vermirik. Ev tapşırıqlarını biz onlara veririk ki, sadəcə sinifdə öyrəndiklərini evdə üstündən geçsinlər və təkrarlasınlar. Biz həm uşaqlara, həm böyüklərə, yaşından asılı olmayaraq, oxuduğu səviyyədən asılı olmayaraq dərsi dərs zamanı keçirik. Tələbələr artıq burada olduğu zaman yeni biliklər əldə edirlər. Onlar İlinguadan getdikdən sonra öz vaxtlarını sözlər əzbərləmək, tapşırıqlar etməyə sərf etmirlər. Onlar İlinguada olduğu müddətcə xarici dillərə yiyələnirlər. Müəllimlərimizi işə götürmədən öncə biz onları imtihan edirik. Sonra onların sınaq dərslərinə baxırıq. Sınaq dərslərindən uğurlu keçən müəllimlər İlingua Akademiyasında təlimlərə başlayırlar. İlingua Akademiyasında təlimləri həm yerli, həm də xarici İsveçrədən olan metodistlər keçirlər. Bu təlimlərdən uğurla keçən namizədləri İsveçrədəki baş ofisimiz işə götürür. Bizim öz dərsliklərimiz və metodikamız var. Dərslərdə müəllimlər bizim öz dərsliklərimizdən istifadə edirlər. Dərsliklərimiz İsveçrənin Bern nəşriyyatında çap olunurlar. Bizə İsveçrədən bu dərslikləri göndərirlər. Dərsliklərimiz beynəlxalq standartlara uyğun olaraq tərtib olunublar. Yəni, A1, A2, B1, B2, S1 və S2 səviyyələrinə uyğun dərsliklər tərtib olunub. Dərsliklərimizdə hal-hazırda ingilis dilli ölkələrdə istifadə olunan sözlər, ifadələr və qrammatika əlavə olunub. Dərsliklərimiz mütəmadi olaraq yenilənirlər. Burada maraqlı şəkillər, tapşırıqlar yer almaqdadır. Tələbələrimiz dərsliklərimiz vasitəsilə yalnız xarici dil öyrənmirlər. Onlar buradan faydalı, maraqlı məlumatlar da alırlar. İlingua dərslikləri interaktivdir. Dərsliklərimizin içində xüsusi kod vasitəsilə mobil telefonlardan daxil olmaq olur. Burada siz videolar izləyə bilərsiniz, audio tapşırıqları smartfonunuzdan dinləyə bilərsiniz.
Proqramı telefonunuza yükləyirsiniz və audio tapşırıqlar, videolar telefonunuzda açılır.